Səfər dayı, maşallah, görürəm 3 texnikanız var, 2 kombayn, 1 traktor. Bunun üçünü də siz sürürsüz. Texnikaları 2 oğlum var, bir də özüm. Özüm də işlədirəm, uşaqlar da işlədir. Siz yaxşı sürürsüz yoxsa oğlanlar? Yox, indi zəmanə dəyişib. Yəqin ki, o uşaqlar məndən yaxşı sürə bilər. Məncə sizin təcrübəniz daha çoxdur. Təcrübəmiz çox olsa da uşaqlar cavandır, hər halda onlar məndən yaxşı işlədir. Bugün Goranbay rayonu Qızılhacılı kəndində Səfər bəyin qonağıyıq. Səfər bəy artıq illərdir bizim müştərimizdir. Arxada da gördüyünüz kimi bir neçə texnikası var. Səfər bəy, ilk öncə sizi salamlayıram. Aleyküm salam. Mən sizin şirkətdən 8 ildir müştərisiyəm. Mənim bu texnikalarımın yəni birinci ilk olaraq kombayn olub, sonra ikinci kombaynı götürmüşəm, sonra əkin traktorunu götürmüşəm. Buna şum üçün kotandı, kəltənəzəndir, frez, çizelidir. Yəni bütün aqreqatları var. Dərman parlayan dərman səpənidir. Arpa, taxıl və bu son vaxtlarda, son 3 ildir də semişka əkməyə üstünlük vermişik. Semişkada əkməkdə dərin şum eləmək üçün, bu bizə əl verdiyi üçün çox dərin şum lazım olduğu üçün taxıl arpaya o qədər lazım deyil dərin şum. Ancaq semişkadır, pambıqdır, bunlara dərin şum lazım olduğu üçün bu texnika bizə çox sərfəlidir. Ümumiyyətlə Səfər dayı, kənd təsərrüfatında işləyən, xüsusən cavanlara nələr məsləhət görərsiniz? Mən onu məsləhət görərdim ki, ilk öncə halal yeməyə, halal qazanmağa üstünlük verilsin, önəm verilsin. Torpaq belədir ki, torpaq deyir ki, məni öldür, mən səni dirildim. Əgər zəhmət çəkib torpaqda zəhmət çəksələr, torpaq insanı heç vaxt ac qoyası deyil.